Hemin ayda kare yel eslu.
giden de suya terpenirdi dudak. Ya Resulallah, şehirlerin terpeler yapma, yüzlerin menira. Ya Resulallah, aşağı Fatıma babası düşlerden usab. Ya Resulallah, halemde kan gelen coşar, şeryada erişeş göçer. Ya Resulallah, garaz aşura günü kurtarıp karat oldu harem, heymeler yandı. Kardeş biz açtık. Hayır anlamcı. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala rasulillahil amin. Habibi kulubina, tabibi nufusina, şefii'i zunubina, Abul Kasim el-Mustafa Muhammed. Ve ala ahli beytihi teyyibine, tahirine, masumin. Ve la'nu daimu ala a'daihim ecma'in. Min al-ana ila qiyami yevmiddin. Esselamu aleyke ya Aba Abdillah. Ve ala l-arvahi allati hallet bi fina'ik. Aleykum minna cemi'an selamullahi ebeda. Ma begitu ve begiyen leylu ve nehar. Ve la ce'alehullahu ahirel ahdi minna li ziyaretikum. Esselamu ala l-Husayn ve ala Ali ibn l-Husayn. Ve ala evladi l-Husayn ve ala ashabi l-Husayn. İmam Hüseyin Aleyhisselam'ın hemşe olduğu kimi, her yıl olduğu kimi tasua yürüyüşü oldu. Ve bugün tasua günüdür. Allah inşallah bu ezadarlığı, bu İmam Hüseyin Aleyhisselam'ın hatirine geldiğiniz kademleri her yerde gelirsiniz. Allah öz dergahında âli derecede kabul etsin. Perverdigar inşallah bu cemaat, bu desteğe tezlikle Kerbela ziyareti nasip eylesin inşallah. Perverdigar müteal dünyada 14 masumun ziyaretini ve ahirette şefaatini hamlarımıza nasip eylesin. İmam Hüseyin Aleyhisselam'ın mektebi, İmam Hüseyin Aleyhisselam'ın tasuası, aşurası, insaniyet, adalet, zulümle mübarize mektebidir. Ona göre de bu mektebi, bu düşünceni, neinki İslam alemi, vicdanı temiz olan, insanlığa değer veren, adaleti seven, zulümden hoşu gelmeyen gayri milletler de İmam Hüseyin Aleyhisselam'ın hakkında öz sözlerini deyipler ve İmam Aleyhisselam'ın mektebini özlerine numune götürdüler. Çoktu tarihte böyle gayri Müslüman alim şahsiyetler ki İmam Hüseyin Aleyhisselam'ı öz milletlerine ülkü ve numune bilirler. İmam Hüseyin Aleyhisselam'ın mektebi azadlık, şücaat,
zulümle mübarize, insani keyfiyetleri yaşatmak için en güzel düşünce ve mektebdir. Vücudunu İmam Hüseyin Aleyhisselam, öz varlığını, ailesini, en azizlerini Aşura günü Allah'ın yolunda feda illedi, kurbanlık illedi ve məqsədi sırf yalnız Allah olduğu için neçə min ildir yaşayır ve bizden sonra da bu məktəb yaşamağa devam edəcək. Çünkü buna Allah vədə verir. Allah kabul eləsin, Allah her birinizden razı olsun. Mən bir neçə kəlmə də inşallah istəyirəm, əlavə edəyəm. Biri budur ki, həqiqi mənada bizim ölkəmizdə bu şərait olduğuna görə, çətin şərait olduğuna görə, amma heç bir məhdudiyyətlər olmadı. Gürcüstanın hər bir bölgəsində əzadarlar rahat şəkildə öz əzalarını, öz əza məclislərini yerinə yetirdilər və bugün də pandemiya şəraiti olmağına baxmayaraq, virus şəraiti olmağına baxmayaraq bizə belə bir şərait yaratdılar. Biz İmam Hüseyn Əleyhisselamın əza məclisini həyata keçirdik öz tərəfimdən. Məscidin tərəfindən, İmam Əli Məscidinin tərəfindən və ruhani qardaşların tərəfindən, din xadimlərinin tərəfindən öz təşəkkürümü bildirirəm ki, Gürcüstan dövlətinə və yerli bələdiyyə ki, bizə bu şəraiti yaratdılar və biz rahat şəkildə əzadarlığımızı yerinə yetirdik. İnşallah bir neçə kəlmə də Peyğəmbər evladı Seyyid Mir İsmail ağa buyursun, Muhammed ve Ali Muhammed'e bir salavat hediye edin. Allahümme salli ala Muhammed ve Ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك عليك منا سلام الله أبدا ما بقينا بقي الليل والنهار ولا جعله الله آخر العهد منا لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين Değerli analar, bacılar, kardeşler, mühterem Hüseyin qonaqları, əzadarlar, değerli axundumuz, hacı kardeşimiz, lazımı sözleri vurguladılar. Həm hava istidir, həm də yavaş-yavaş namaza hazırlaşaq deyə çox vaxtımızı tutmayacaq. Bildiğimiz kimi bu günleri öz inqilabı ilə, öz hərəkəti ilə bəşəriyyəti heyrətdə qoyan bir varlığın qəza məclisinə toplaşmışıq. Hansı ki bəşəriyyətin ən şərəfli varlığı Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve alihi ve sellem onu hidayet çırağı, hidayet nuru ve nicat gəmisi xilas edici bir gəmiye benzedir. Büyük, dərin məna var Peygamberin bu sözünde. Buyurur,
إن الحسين مصباح الهدى وسفينة النجاة. İmam Hüseyin hidayetin nuru ve hayatın da nicat gemisidir. Tesavvür edin, insan bir zulmet karanlıkta necə ışık aktarır? Işık aktarır ki bu ışığın sayesinde məqsədini tapsın. Əgər hər yeri su qərq eləsə, necə ki Həzrəti Nuhun dövründə dünyanı su bastı, onun gəmisinə minənlər nicat tapdı, ondan qalan hamısını su qərq elədi, boğdu, deyir, bəşər də əgər nicat tapmaq istəyirsə, İmam Hüseynin yolunu tanımalıdır, İmam Hüseynin məqsədini tanımalıdır. Öz yaşayışını, qaranlıq yaşayışını ışıqlandırmaq istəyirsə, İmam Hüseyn nurundan yararlanmalıdır. İmam Hüseynin gəmisinə minməlidir. Əgər dünyada ucalığa, izzətə, şərəfə, yüksəlişə nail olmaq istəyirsə, o məhz Hüseyin yolundadır. Hüseyin yolunu yaxşı analiz eləməliyik, yaxşı tanımalıyıq, tapmalıyıq, sonra da o yolla getməliyik. Çox maraqlı hadisədir Kərbəla hadisəsi. Bir tərəfdə Südəmər bala, qız balaları, namus, qeyrət, ana, bacı, xanım, qadınlar, bir tərəfdə əhli əyal, ağsaqqallar, cavanlar, Ərəbistanın o yandırıb tökən şebənlərinin üstündə o istidə Allah görsətməsin. Adam od tutub yanır. İmam Hüseynə çox insanlar qohum əqrəbası, sağında solunda Mədinədən Məkkəyə, Məkkədən də Kufəyə nəsihət elədilər. Gəl etmə, eləmə, gəl Yezidin xəlifəliyini rəsmi şəkildə tanı, dön bu balalara yazığın gəlsin, əhl-i əyalıma yazığın gəlsin, özünə yazığın gəlsin. İmam Hüseyn bir kəlmə dedi, bu mümkün.